Kasko sığortanızın bitməyinə günlər qalıb, narahat olmayın. Yeniləmək üçün məsafə qət etməyinizə ehtiyac yoxdur. Gəlin problemi elə olduğunuz yerdən həll edək. Bunun üçün ilk olaraq Paşa sığorta əməkdaşı ilə telefonda şərtləri razılaşdırırsınız və daha sonra sizə link göndərilir. Burada seçimlərinizə uyğun ərizə forması ilə qarşılaşırsınız. Bu sənədi yükləyə və ya çap edə bilərsiniz. Ərizəni oxuyub düzgünlüyünə əmin olduqdan sonra növbəti düyməsinə klik edin. Unutmayın ki, bu addım rəqəmsal imzaya bərabərdir və klikledikdə sənədi hüquqi olaraq təsdiq etmiş sayılacaqsınız. Təsdiqdən sonra isə sizə özəl sığorta təklifi avtomatik olaraq hazırlanacaq. Bu təklif sənədində sığorta ilə bağlı bütün məlumatlar ətraflı şəkildə yazılmış olur. Şərtlərlə tanış olduqdan sonra təsdiqlə düyməsini klikləyib davam edirsiniz. Nəhayət, gəlirik ödəniş prosesinə. Ödənişi 15 gün ərzində etməyiniz mümkündür. Dərhal etmək istədiyidə isə, indi ödə düyməsinə klikləyərək, birbaşa ödəniş səhifəsinə yönləndirilirsiniz. Bu addımdan sonra sığortanız yenilənmiş sayılır. Beləliklə, sığorta şəhadətnamənizi yerində və ya mənim sənədlərim bölməsindən görə bilərsiniz. Bu qədər. Yolunuz açıq olsun. Paşa sığorta, rahatlığınıza zəmanət.